Hər kəs salamlar, bu videomuzda qozalmanı gecikdirən içkilər haqqında danışacaq. Bu kimi videoların gəlməsini istəyirsinizsə, videonu bəyənməyi unutmayın. Dietoloqların fikrinə görə, bəzi faydalı içkilərin müntəzim istehlak nəinki sağlamlığı qoruyur, həmçinin orqanizmin qozalmasını da ləngidir. 1. Alma şirəsi. Hüceyrənin sərbəst radikalların təsirindən qoruyan alma şirəsi qozalmanı ləngidir. Amerika alimləri aşkar ediblər ki, alma şirəsinin istehlakı yaşlı insanlarda beynin fəaliyyətini və yaddaşını yaxşılaşdırır. 2. Nar şirəsi. Tanin, flavonidlər, vitamin və minerallarla zəngin olduğundan nar şirəsi ən faydalı şirələrdən biri sayılır. Nar şirəsi arterial təzyiqi normallaşdırır, immun sistemini möhkəmləndirir, xərçəngin riskini azaldır. 3. Xiyar şirəsi. Bu şirə orqanizmdə ziyanlı maddələrin çıxarmasını sürətləndirir. Ateroskleroz və işmiya xəstəliklərinin riskini azaldır. Böyrəkləri təmizləyir, arterial təzyiqi tənzimləyir. 4. Çuğundur şirəsi. Bu faydalı şirə təzyiqi normallaşdırır, beyni cavanlaşdırır, immun sisteminə müsbət təsir edir. 5. Limonlu zəncəfilli su. Mütəxəssislərin fikrinə görə, bu içki damarları yaxşı təmizləyir, orqanizmdə iltihabı azaldır, mübadilə proseslərini sürətləndirir. Ümid varam, verdiyim məlumatlar sizə də maraqlı oldu. Kanalımıza abunə olub zınqrov işarəsini aktiv etməyi, videonu bəyənməyi və rəy yazmağı unutmayın.